Görən boyda qudalar arasında yaranan mübahisə ölümlə nəticələnib. Rayonun Buzluq kənd sakini 65 yaşlı Əmraslan Nağıyev idarə etdiyi maşını ilə qudası Fərruh Qasımovu bilərəkdən vurub. Ağır bədən xəsarətləri alan 55 yaşlı şəxs hadisə yerində dünyasını dəyişib. Məlumata görə qohumlar arasında tez-tez mübahisələr baş verirmiş. Qeyd edək ki, onlar quda olmaqla yanaşı həm də yezinə qayındılar. Faktla bağlı araşdırmalar davam etdirilir.